Gürcüstan hökumətinin insan hüquqlarının müdafiəsi katibliyinin BMT'nin insan hüquqlarının Ali Komissarlığı ofisinin dəstəyi ilə Gürcüstan bölgələrində məlumat xarakterli görüşlər keçirilir. Dekabrın 16-sında söz gedən orqanların nümayəndələri FEMOKARTİ'də, konkret olaraq isə Marneuli'də icra hakimiyyətinin konferans salında beynəlxalq insan hüquqlarının müdafiəsi mövzusunda konferans keçirdilər. Görüşdə hökumətin insan hüquqlarının mühafizəsi katibliyinin rəhbəri Natalia Calyaşvili BMT'nin İnsan Hüquqlarının Ali Komissarlığının Cənubi Qafqazdakı nümayəndəsi Vladimir Şkolnikov, BMT'nin İnsan Hüquqlarının Ali Komissarlığının nümayəndəsi Besaryon Buxaşvili yer alırdılar. Sözü gedən kampaniyanın əsas məqsədi insan hüquqlarının müdafiəsi üzrə milli strategiya və bu yöndə hökumətin fəaliyyət planı barədə bölgədə fəaliyyətdə olan qeyri-hökumət təşkilatlarına və yerli özün idarələrinin əməkdaşlarına məlumat verməkdir. Görüşdə Gürcüstan Avropa İttifaqı viza liberalizasiya fəaliyyət planını dəyərləndirən missiya fevral ayında insan hüquqlarının müdafiəsi katibliyinə təqdim elədiyi məsləhətləri barədə danışdı. İnsan hüquqlarının müdafiəsi katibliyi məlumat xarakterli görüşləri hazırki mərhələdə Samegrelo, Zemosvani, Tiraj Aleçxumi, Acara, Muxtar Respublikası və Kvimokarhidə təşkil edir. İnsan hüquqları üzrə dövlətin hazırladığı strategiya barədə ictimaiyyətə ətraflı məlumat vermək məqsədi ilə bu cür görüşlər keçirilir. Gələcək 2 il üzrə yeni fəaliyyət planı üzrə işləyirik. İstəyirik ki, görüş iştirakçıları öz rəylərini bildirələr. Biz də nəzərə alaq. İnsan hüquqlarını poza biləcək məsələlər barədə zaldan rəylər irəli sürüldü. Bölgəmizdə bənzər halların aradan qaldırılması üçün çıxış yolları müzakirə olundu. Görüş iştirakçıları cəmiyyəti narahat edən məsələlərdən danışdılar. Həm qeyri-hökumət təşkilatları, həm də hökumət nümayəndələri, vətəndaşların rəyləri, iradları fəaliyyət planında nəzərdə tutulacaq. Marneuli Bələdiyyəsi ərazisində 2015-ci il ərzində 200-ə yaxın layihə həyata keçirilib. Hazırda bir neçə layihə üzərində işlənilir. Bu il bu layihələr də sona çatmalıdır. Marneuli şəhərində və kəndlərində nə kimi infrastruktur layihələr həyata keçirildi? Bu suala icra başçısının müavini Zaur Tabatadze ətraflı cavab verdi. Bu il Marneuli'də infrastruktur layihələrin reallaşmasına 15 milyon xərclənib. 2015-ci ildə Marneuli'də infrastruktur xidmətimiz planlaşdırılmış layihələri növbə ilə yerinə yetirib. Təxminən 200-ə qədər layihəyə reallaşdırılıb. Bu layihələr əsasən yollar, içməli su, küçə işıqları, su kanallarının kənarlarının bərkidilməsi, idman meydanları, uşaq bağçalarının təmiri işləridir. Amma hazırda davam edən layihələrimiz də var. Bəziləri 2016-cı ildə davam etdiriləcək. Sadaxlıda müasir standartlara cavab verəcək uşaq bağçasının inşasına yeni başlanıldı. Kosalı dəmiyə yuraxı ərazilərində suvarma arıqlarının kənarları bərkidiləcək. Hazırda müqavilə hazırlanır. Xudur Lecbədinin körpüsü də yanvarın axırına dək bərpa olunacaq. Qullar qırxlı yoluna asfalt qatı çəkildi. Tamaris və Dəmiyə Görarxı kəndlərinin daxili yollarına asfalt çəkildi. Sadaxlıda içməli su sisteminin birinci mərhələsi sona çatdı. İkinci mərhələsi gələn il davam edəcək. Qaçağanda su şəbəkəsi tamamilə dəyişdirildi. 2015-ci ildə Marneuli ərazisində infrastruktur layihələrinin həyata keçirilməsi üçün 15 milyon ayrılmışdı. Bütün işlər planla həyata keçirilib. 3 obyekt üzərində də işlər gedir. İlin sonuna dək hamısı tamamlanacaq. Marneuli'də çay evində Gənclər Mərkəzi və Gürcüstanın Strategiya və Beynəlxalq Əlaqələr üzrə Araşdırmalar Fondunun təşkilatçılığı ilə Avropa İttifaqı ilə viza liberalizasiya, Suriyada baş verənlərə Avropa İttifaqının yanaşması mövzusunda mühazirə keçirilib. Mühazirəni Gürcüstanın Strategiya və Beynəlxalq Əlaqələr üzrə Araşdırmalar Fondunun aparıcı araşdırmaçısı Qaxa Qoqolaşvili oxudu. Görüşdə hər kəs iştirak edə bilərdi.
Marneoliya tez-tez gəlirik, gənclərlə görüşürük, gelişmə təşkilatlarının yardımçılığı ilə mühazirələr keçiririk. Ölkəni, dövləti, onun funksiyalarını, xarici siyasətini, gənclərin yaxşı öyrənməsi məqsədi ilə bu görüşlər təşkil olunur. Hazırda asosiallaşma müqaviləsi, viza liberalizasiya kimi mövzular hər kəsə maraqlıdır və aktual mövzulardır. Əsasən bu məsələlər barədə gənclərə məlumat vermək istəyirdim.